Demək, axı, o bacıya birinci rüsxəti verir ki, şəriətin birinci verdiyi rüsxəti odur ki, saçın hörüyün açmadan başın yuva bilər. Yox, əgər bu rüxsətdə ona kifayət eləmirsə, yəni doğrudan da onun xəstəliyini şiddətləndirirsə və s. başqa zərərlərə aparır, çıxardırsa, onda sadəcə təyəmmüm eləyir. Tabi belə şey yoxdur ki, bədənin yor başına görə məhz çəkir, yox. Sadəcə təyəmmüm eləyir. Hətta lap uzun illər çəksə belə. Uzun illər çəksə belə, ta ki, o üzr nə qədər ki ondadır, o qədər də o rüxsəti götürüb onunla əməl eləyə bilər. Düzün Allah bilir. İxlasla.com saytı tərəfindən təqdim olundu. Bismillah, vəssalatu vəssalamu alə rasulillah. O ki, qaldı ki, qadının hicabın üstündən və yaxud ximarın üstündən başına məhz çəkməsi. Bu da şəriətdə icazəli bir şeydir. Baxmayaraq buna birbaşa Rasulullah sallallahu aleyhi və səlləmin özündən hədis varidi olmayıb, yəni mən bildiyimə görə mənim qarşıma çıxmadı belə bir hədis ki, Rasulullah sallallahu aleyhi və səlləmlə varid olsun. Sadəcə bunu bəzi alimlər bu şeyi icazəli görməklə istinad eləyirlər bu hədisə ki, hansı ki İbn Əbi Şeybə özünün Musannaf adlı əsərində rəvayət edir Ummu Sələmədən ki, o öz başına hicabın üzərindən məhz çəkərdi. Öz başına hicabın üzərindən məhz çəkərdir. Və bəzi alimlər də bunun icazəli görülməsinə dair bunu dəlil gətirirlər ki, Rasulullah sallallahu aleyhi və səlləm başındakı əmmamənin üzərindən başına məhz çəkərdi. Və alimlər deyirlər ki, o şey ki, kişilər üçün icazəlidirsə, qadınlar üçün də icazəlidir. Ta ki, onu qadınları o şeydən istisna eləyən növbəti bir dəlil gəlməyəncəyə qədər. Və deyir, bu barədə də elə bir şey yoxdur ki, qadınları istisna eləsin. Ona görə kişilər üçün icazə aldığına görə deyirik ki, qadınlar üçün də bu məsələ icazəlidir. Ancaq daha fəzilətli odur ki, qadın başını açıb başına məhz çəksin. Yox, əgər zəruri səbəblərdirsə, elə bir yerdədirsə, başını aça bilmirsə, başın hicabın üzərindən məhz çəkə bilər. Amma bu şərtlə ki, hicab onun üzündən başqa hər bir yerin örtmüş olsun. Yəni, qulaqlarıdır, boğazının altıdır, boynudur və s. örtmüş olsun, o zaman artıq məhz çəkməyə icazə verilir. O ki, qaldı ki, bu məhz çəkməyin keyfiyyətində ki, hansı formada məhz çəkilir. Bəzi alimlər deyir ki, əli ilə bir az hicabın altından saçın isladır, sonra ümumiyyətlə hicabın üstündən çəkir. Bəzi alimlər deyirlər ki, ümumiyyətlə fərqi yoxdur, sadəcə hicabın üstündən əli yaş şəkildə hicabın üstünə məhz çəkə bilər. O ki, qaldı ki, necə çəkilir? Yəni, konkret bir şəkil varid olmayıb. Yəni, ümumiyyətlə, əlin çəkildə, iki əli çəkil hicabın üstündən, başından yüzə aşağı belə, necə ki, kişilər əmmamənin üzərindən çəkdiyi kimi düzün Allah bilir. İxlasla.com saytı tərəfindən təqdim olundu. Bismillah, və salatu və salamu alə rasulillah, kafirlərin bayramın keçirtməyin hökmü. Şeyh İbn Hüseymin rahiməullah belə soruşulur. Kafirlərin bayramı ilə şərik olmaq nə dərəcədə düzgündür? Və belə cavab verir. Müsəlmanlara haramdır ki, özlərin kafirlərə oxşatsınlar. Onların bayramı münasibəti ilə şirniyyət paylaşmaq, onların yeməklərinə şərik olmaq, onları təbrik elmək, hətta onların tətil etdiyi günləri tətil etməkdə belə özlərini onlara oxşatmaq olmaz. Peyğəmbər sallallahu aleyhi və səlləmin bu hədisinə uyaraq, belə buyurur, mən təşəbbəhə bi qovmin fəhüvə minhum. Hər hansı bir insan özün hər hansı bir qövmə oxşadarsa, o da onlardandır. İxlasla.com saytı tərəfindən təqdim olundu. Ən birincisi bunu deyir ki, bu Allah Subhanahu Taala'nın gətirdiyi bir şəriətdir. Necə əmr olunmuşuqsa, o cürdə əməl edirik, araşdırmadan, sorğu-sual etmədən. Sadəcə sənin sözündə doğruluq var ki, bəzən insanlara onun hikmətini açıqlamağa insan çalışır ki, dəvətə görə. Çünki elə insanlar var ki, doğrudan da inad eləyirlər, nəyisə araşdırırlar və yaxud nəyisə şübhələr gətirirlər və yaxud onlara kimlərsə nəsə qəlblərinə şübhələr salıblar. Buna ancaq belə cavab vermək olar ki, Allah Subhanahu Taala insanları o yaradıb və insanları da onun kimi heç kim tanıya bilməz. Və Allah Subhanahu Taala'nın hikmətindən, alimlərin dediyi bəzi hikmətlərindən biri odur ki, Kəbənin başına insanların fırlanması, qaradaşı övməsi, orada Allaha insanın daha yaxın olmasının bəyanı. Bunu alimlər deyirlər ki, insanın təbiəti, fitrəti elədir ki, insan nə qədər də qeybə imanı olsa, yenə də insanın maddiyyəti ehtiyacı var.
Baxmayaraq ki, sahabələr qeybə iman gətirmişdi. Və Rasulullah sallallahu aleyhi ve sellemdən möcüzə tələb etmirdilər. Yalnız müşriklər tələb edirdi. Amma möcüzə görəndə Rasulullah sallallahu aleyhi ve sellem imanları daha da artırdı. Və yaxud özlərində kəramət görəndə imanları daha da artırdı. Bu da onun hikmətlərindən biridir ki, Allah subhanahu taala o Kəbəni o cür ibadət olunmaq şəklində iqrar edib saxlamışdı. Yəni, iqrar edib saxlamışdı, o demək deyil, müşriklərin əməlindən idi, iqrar edib saxlamışdı. Xeyr, əslində Kəbə mələklər tərəfindən tikilmişdir, lap öncədən. Yəni, Kəbənin əsli bütpərəsli deyil. Kəbənin əsli mələklər tərəfindən tikilib. Yeryüzündə ən ilk tikilən bir şeydir. Və orada mələklər ibadət edir. Peyğəmbərlər hamısı orada ibadət edib, hamısı ora həcc ediblər. Və eləcə də Muhammed sallallahu aleyhi ve sellem də obursu şəriətlərdən də daha kamil və şamil şəkildə Kəbəni ziyarət etməyi öz şəriətində saxladı. Ancaq müşriklər ona bəzi şeylər əlavə etmişdilər. Bütlər gətirib salmışdılar içinə, onu lüt təvaf edirdilər paltarsız. Və Rasulullah sallallahu aleyhi ve sellem yalnız bu şeyləri yığışdırdı. Yoxsa o demək deyir ki, Rasulullah sallallahu aleyhi ve sellem bəzi bütpərəstlik adətlərini yığışdırdı, bəzi bütpərəstlik adətlərini saxladı. Xeyr, əsla bu belə deyil. Başqa bir yöndən məsələyə yanaşsaq da, onda da belə deyirik ki, bu şey ki, Allah subhanahu taala özü bizə əmr edibsə, Allah özü bizə əmr edibsə, özü deyirsə bu şəkildə mənə ibadət edin, Quran-ı Kərimdə. Və biz də möminin sifətlərindən, imanın ərkanlarından ki, Allahın kitablarına iman gətirsin. Allahın peyğəmbərlərinə iman gətirsin. İman da nədir? Onlara iman necə olur? Yəni, onların gətirdiyi xəbərləri təsdiqləsin, onların gətirdiyinə tabi olsun, onlar buyurduğu kimi əməl etsin. Bizim yalnız çatdıracağımız bu qədərdir. Amma bu insan ki, Qurana iman gətirmirsə, Peyğəmbər sallallahu aleyhi ve sellemə iman gətirmirsə, ona başqa şeylərin açıqlanmasında Allah bilir, yəni Allah subhanahu taala onun qəlbini açsın, Allah ona hidayət versin, sən də bu işdə yaxı müvəffəq eləsin, səbəbkar etsin. Yəni bundan artıq mən bilmirəm ona nə səbəb, hikmət açıqlamaq olar. Sadəcə, yenə də Quran və sünnədə gəldiyi şəkildə ona dəvət etmək lazımdır, bəyan eləmək lazımdır və demək lazımdır ki, bu Allahın əmr etdiyi bir şəkildir və bu şəkildə də Allaha ibadət etmək bizim borcumuzdur və etməsək cəhənnəmə layiqik. Allah subhanahu taala ona da hidayət versin. Subhanaka Allahumma bihamdika ashhadu an la ilaha illa ant astaghfiruka wa atubu ilayk. İhlasla.com saytı tərəfindən təqdim olundu. Demək, axı Hənəfi məzhəbində belədir ki, corabın üzərinə mütləq olaraq məs çəkməyə icazə vermirlər. Məsələn, qədim alimlərdən icazə verənlər olub, ancaq məsələn şərt qoyublar. Deyirlər ki, əgər o corabla 55 metr piyada gəzərsənsə, əqqabsız və o corab cırılmazsa, onda o corabın üzərində məs çəkmək olar. Başqa corabın isə yox. Yəni, mütləq olaraq coraba icazə vermiblər. Sadəcə qalın coraba icazə veriblər. Ancaq müasir alimlərindən var ki, məsələn, o icazəli görməyiblər. Məsələn, olan sonraki alimlərindən var, Tahməz Əl-Hənəfi, onun kitabı var. Kitabın adı belədir ki, Fiqhul Hənəfi fi Sovbihil Cədid. Məsələn, orada deyir ki, bugünkü olan corablardan elə corab yoxdur ki, onun üzərinə o Hənəfi məzhəbinin şərtləri tətbiq olunsun. Deyir, bu gün elə corab yoxdur, ona görə çəkinmək lazımdır. Hənəfi alimlərin, məzhəbin alimləri bugünkülər deyirlər ki, ümumiyyətlə çəkinmək lazımdır ixtilafa düşməmək üçün. Amma əsrlərində var, icazəli görüblər, sadəcə bəzi şərtlər əlavə eləyiblər. Amma məsələn, Maliki, Şafii alimləri, onlar heç bir şərt qoymadan corabın üzərində məs çəkmək icazəli görüblər. Hətta gəlib ki, Hənbəli məzhəbində də bəzi alimlər corabın üzərində məs çəkməyə bəzi şərtlər əlavə eləyiblər. Sizin Allah bilir, amma əsli Hənəfi məzhəbində icazəlidir. İhlasla.com saytı tərəfindən təqdim olundu.